Şokdayam, şokdayam. Wow! Bizim marketoloqumuz gəldi ki, Nurla xanım, qəşəng buruq saçlarım var. Amma yuyuram, çıxıram, quruyur, şişir. Yatıram, dururam, buruqlardan əsər əlamət yoxdur. Mus vurmaq istəmirəm, saçımı tökür. Və bu arada çox musla buruqlarını saxlayan xanımların da ağac kimi yolunmuş, sərt görünüş, sönük görünüş olan bunları şəhərdə o qədər görmüşəm ki. Amma bilmirdin ki, bizdə elə bir məhsul var ki, buruqlarını ideal bir vəziyyətə gətirəcək. Biakeradan yenə Salerim, yenə İspaniya, yenə Biakera. Çox az bir miqdar. Nə qurumaq, nə ağaca dönmə, nə sönüklük, parlaq, canlı, yumşaq və ideal buruqlar. İndi saçı yumuşuq. Boosterimizi vurduq. Buruqlarımızı biraz qabartırıq. Qurudacağıq və sonu maraqlı olacaq. Bu arada bu məhsulumuz həm bəylərimiz üçündür, həm də xanımlarımız üçün. Ümumiyyətlə, buruq olan hər kəsə aiddir. Necə gözəl, necə qəşəng. Sadəcə cəmi 5 dəqiqə. 5 dəqiqəyə bu cür ideal buruqlar, yup-yumşaq, tökülməyən saçlar, ağaca dönməyən saçlar və parlaq saçlar.